Moskvalını zəhərliyərək öldürən qarpız 80x-dan gətirilib. Mərhum qadın onun ölümünə səbəb olacaq qarpızı sportivnaya metrosu yaxınlığındakı meyvə cənnəti mağazasından alıb. Hazırda araşdırma aparılır. Hüquq mühafizə orqanlarının nümayəndələri sənədləri araşdırır, mallar götürülüb və ekspertiziyə göndəriləcək. Artıq mağazanın bağlandığı da məlumdur. Polis satıcını sorğu-sual üçün aparıb. Bəzi məlumatlara görə mağazanın sahibləri əslən azərbaycanlı olan ər-arvaddır. Hələ satış məntəqəsi bağlanmazdan əvvəl qorxuya düşən bir neçə müştəri aldığı meyvələri mağazaya qaytara bilib. Onlar bunu qadının qarpız yediktən sonra ölməsi xəbəri fonunda etdiklərini etiraf ediblər.